28-i dekabr 2016-cı il. Mən Əli İskəndərov bugün Masallı Yardımlı yolunun 35.5 kilometrliyində sizə bir reportaj, bir süjet təqdim etmək istəyirəm. Məsələn, keçmiş tariximizə bir nəzər salıb bu yolun bu kilometrliyindəki tarixdə qalan hadisələrdən. Yəni bu yol, bu dərə J dərəsi adlanır. El arasında J dərəsi adlanır. Hələ keçən əsrin 80-ci illərin əvvəlində burada bir abadlıq işi, yəni o vaxtlar rayon partiya komitəsinin təşəbbüsü ilə bu yolun bu hissəsində onun izləri də qalmalıdır. Əfsuslar olsun ki, kolkos basıb orada Sovet KP-yə eşq olsun. Yəni Sovet və Komünist Partiyasına eşq olsun belə bir deməli şuar yazmışdılar və o şuara görə arada sürücülər də nişangah kimi istifadə eləmək üçün bir-birinə əlaqə saxlamaq üçün J dərəsinin adına Sovet KP dərəsi də yarı gerçək, yarı zarafata belə bir şey deyirdilər. Əslində mən J dərəsinin tarixinə sizə diqqət atmaq istəyirəm. Bu harda isə bu J dərəsinin uzunluğu 2 kilometrə yaxın, yəni 1600 metrədən yuxarıdır. Təxminən 35.5 kilometrdən başlayır. 37 kilometrində yəni qurtarır. Çox uzun bir dərə. 1921-ci il may ayında bolşeviklər bu əraziyə, yəni rayonumuzun ərazisinə gələndə, burada öz hakimiyyətini bərpa etmək üçün gələndə ilk dəfə bu müqavimət hərəkatı bax bu J dərəsində bolşevikləri yerli cəmaat qarşılayıblar. Yerli cəmaatdan, yəni bölgəmizdə olan o vaxtda bu ərazilərdə olan bütün kəndlərdən igidlər yığılışıblar. Bir hissəsinə də hətta sonradan İnqilab Komitəsinə, yəni Sovetlərlə bolşeviklərin əməkdaşlığı edən məşhur keçmiş Çar Rusiyasının uryadniki olan Səməd bəy Quliyevin rəhbərliyi altında da olublar. Burada müqavimət hərəkatı başlayıb. Burada hətta çoxlu qanlar tökülüb. Bir çox bizim yerli igidlər bolşeviklərə qarşı vuruşmada, yəni 28-ci ordunun 245-ci alayı bax bu ərazidə özlərinə mövqe tutublar. Bizim yardım cəmaatı isə bax bu dağın zirvələrində. Bunu bizə qocalar söyləyiblər, uzun ömürlü qocalar danışıblar. Və onların danışdıqlarına görə hətta yardımlı kəndindən Nəci İsmailoğlu, Mehrəli Əməşoğlu, Murad Ataşoğlu və bir çoxlarını hətta mən öz yardımlı kəndində onlar bu müqamət hərəkatında iştirak ediblər. 3 gün təxminən burada qanlı döyüşlər gedib, bir tərəfdən də bax gördüyünüz bu ərazidə separatist zirvələr. Bax o ərazilərdə də yenə bizim igidlər mövqe tutublar, bu ərazidə olan bolşeviklərə qarşı vuruşma davam edib. Amma bolşeviklər təbii ki, silah-sursat ilə, top tüfənglə silahlanmışdılar. Ona görə də bolşeviklərin müqavimətinə, bolşeviklərə qarşı mübarizə əbəs edir. Və bir müddətdən sonra bunların silahı qutarır və nəhayət çoxlu itki olduğuna görə, onu da deyim ki, bu ərazilərdə bolşeviklər də qızıl əsgərlərini itirirlər. Amma onlara lazım idi ki, bu əraziləri səssiz-səmirsiz götürüb hakimiyyəti bərpa etdi. Ona görə də əməkdaşlığa dəvət edilir, o cümlədən Səməd bəy də. Səməd bəy də təklif ediləndə təbii ki, ona deyirlər ki, sənə bu ərazinin Hərbi İnqilab Komitəsinin sədri veriləcək və bu isə sənin bu ərazidə bir region, bir rayon yaradılacaq ki, bölgə dairə yaradılacaq, bu dairənin də böyüyü sən olacaqsan. Belə bir şəkildə Səməd bəy Quliyev də bu razı olur. O çünki o dövrdə bolşeviklərə qarşı direniş ümumiyyətlə mümkün deyildi. Çünki yardımlı igidləri, yəni bu ərazimizdə olan bölgə igidləri ancaq o dövrdə 5-6 silan deyənə karabin tüfəngi ilə silahlanmışdılar. Bu da təbii ki, çox silah dövrdə o dövrdə onun gülləsi çox baha idi. Cənubi Azərbaycandan gətirib qızıl pula satırdılar. Buna görə də razılaşıblar, müqamət dayandırılıb. Baxmayaraq bir çox partizanlar, yəni Orubaşıqlarda, Bərcanda, o cümlədən Perimbeldə
Və bir çox kəndlərdə o elə bu qarşıdakı Yolacaq kəndində olan qaçaqlar deyirlər, onlar müqaviməti demək olar ki 30-cu illərin ortalarına qədər davam etdiriblər. Əsasən Cənubi Azərbaycandan yerləşməklə ara sıra bolşeviklərə partizan müharibəsinə davam etdiriblər. Amma buna baxmayaraq 21-ci ildən 23-cü ilə qədər Dalqov 245-ci alayın komandiri Dalqovun başçılığı ilə burada artıq Sovet hökuməti bərqərar olub, Şura hökuməti qurulub və qurulandan sonra deməli, yardımda Sovet hökuməti öz hakimiyyətini davam etdirib və bundan sonra da yeni quruluşun bu ərazilərdə öz hökmranlığını davam etdirib. Tariximizdə yaddaşda qalan bu J dərəsi haqqında bu epizod zənnimcə bilməyən bir çox gənclərimiz üçün maarifləndirici misdir.